Martın 11-də Şəki Ağır Cinayətlər Məhkəməsində İsmayıllı hadisələri üzrə təqsirləndirilən şəxslərin yekun çıxışları ilə davam edən məhkəmə prosesi olub. Təqsirləndirilən Rəşid Məmmədov tələb olduğunu və 1 il 2 aydır ki, günahsız yerə həbsdə saxlandığını bildirib. O, haqsız olaraq 4 ağır maddə ilə suçlandığını, məhkəmədən ədalətli qərar çıxarılmasını və bəraət olunmasını xahiş edib. Müttəhim Ceyhan Abbasov, Səxavət Səmədov, Elçin İsmayıllı, Xəyal Şaranov və Şakir Mustafayev son söz söyləyərək, ailə vəziyyətlərinin ağır olduğunu, azyaşlı uşaqlarının olmasına nəzərə alaraq, məhkəmədən onların haqqında ədalətli hökmün çıxarılmasını xahiş ediblər. Vasif İbrahimov deyib ki, o müsahibə verərək, məmur övladlarının əhalini bu dərəcəyə çatdırdığını bildirdiyinə görə həbs olunub. İkinci qrup Əlil Səxavət Səmədov etiraf edib ki, yanan çıraq atelindən mebelləri qorumaq üçün çıxarıb və növbəti gün geri qaytarıb. O məhkəmədən xahiş edib ki, səhhəti və ikinci qrup Əlil olan anasının onun himayəsində olması nəzərə alınsın. Real hərəkatının lideri İlqar Məmmədov bildirib ki, Sovet imperiyasının süqutundan sonra onun məkanında bir neçə şərh xanlıqlar yaradılıb ki, bunlardan biri də Azərbaycandır və burada insan hüquqları pozulur. İlqar Məmmədov deyib ki, onun seçkilərdə iştirakına imkan verməmək üçün həbs ediblər. Prokurorun təklifinə görə o 2020-ci ilədək seçkilərdə iştirak edə bilməyəcək. İlqar Məmmədov deyib ki, ondan ötürü mühüm olan məhkəmənin qərarı deyil. Beynəlxalq birliyin münasibətidir ki, Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı ölkələrinin səfirlikləri, Avropa İttifaqı missiyası nümayəndələrinin məhkəmədə iştirakı sayəsində beynəlxalq birlik iş üzrə obyektiv təsəvvürə malikdir. Son sözlə çıxış edən Müsavat Partiyası Başqanının müşaviri və Yeni Müsavat qəzetinin köşə yazarı Tofiq Yaqublu, İsmayıllıda müxalifətin ixtişaşlar təşkil etməsi haqqında bütün ittihamları təkzib edib və bunun məmur özbaşınalığına qarşı xalq etirazı olduğunu sözlərinə əlavə edib. Yaqublu onu da qeyd edib ki, Neft Akademiyasında kütləvi qətlin jurnalist araşdırmasına görə Baş Prokurorluq rəhbərliyinin çoxdan ona qarşı qərəzi var idi. Həmin vaxt prokurorluq Gürcüstan vətəndaşı olan erməni Mardun Qumaşyanı qətlin təşkilatçısı elan etmişdi. Yaqublu Gürcüstana gedərək, Qumaşyanın adi insan olduğunu, hüquq mühafizə orqanlarının isə ona qarşı iddiası olmadığını, Azərbaycan tərəfin isə Qumaşyanla bağlı Gürcüstan hakimiyyətinə müraciət etmədiyini müəyyən edib.